Günün sonuna yaxın başlayan yağış az keçmədən leysana çevrilib. Təqribən 2 saat ərzində küçə və kənd arası yollara yığılan su Çıraqlı kəndində bir neçə vəd olub. Bir saatdan çox yağan yağış çox güclü fəlakət gətirib. Sel su demək olar ki, evi qərq edib, mənim bütün mebellərim suyun içərisindədir. Gördüyünüz bax evin zirzəmisi tamamilə sudur. Ən çox zərər görənlər isə dövlət yardımı ilə yeni ev tikdirən sakinlər olublar. Müharibə vaxtı evləri dağılan sakinlərə yeni ev tikmək üçün dövlət tərəfindən verilən materiallar sel sularının güdazına gedib. Bizə dövlət tərəfindən imtiyaz ayrılmışdı. Bizə evlər tikilirdi, amma təbii fəlakət nəticəsində bizə verilən materiallar hamısı məhv oldu. Simit suyun içində, taxtalar suyun içində, bütünlüklə evimiz, eşiyimiz, pəyəmiz, malımız hamısı suyun içində məhv olur. Qonşu Mirəşəlli kəndində də acınacaqlı vəziyyət yaranıb. Burada da bir neçə ev qəzalı vəziyyətə düşüb. Evim də belə bərbat haldadır. Atılanlar düşüb, evim təmiz uçur. İndi də yağışda laf bir təyər eləyir. Neyim varsa, balonlarım, ən çox evim, mənim ən çox evim uçacaq. Hər iki kəndin əhatə olunduğu Əhməd Ağalı bələdiyyəsinin sədri Habil Abbasov deyir ki, vəziyyətlə bağlı müvafiq dövlət qurumlarına məlumat verilib. Deməli, güclü yağış yağması nəticəsində təmas xəttindən səngərlərə dolmuş su daşıb kəndi basıbdır. Burada bir neçə evi yararsız vəziyyətə salıbdır. Görürsünüz özünüz, padvallar su ilə dolub hamısı. Biz də məlumat vermişik Fövqəladə Hallar Regional İdarəsinə və Ərazidə Su İdarəsinə. Oradan texnikalar cəlb olunubdur, indi vurulmuş ziyanlığı aradan qaldırır. Yaşayış məntəqələrində vəziyyəti aradan qaldırmaq üçün əraziyə texnika və canlı qüvvə cəlb olunub. Sakinlərin üzləşdiyi əsas zərərlərdən biri də sahələrdən yenicə toplanmış kənd təsərrüfatı məhsullarının, xüsusilə soğanın yağışdan qoruna bilməməsidir. İlqar Eşəroğlu, Teymur Zahidoğlu, Fəxri Məmmədov, Kanal S xəbər.